bu həftə şou məkanda görəcəksiniz. İma Ələkbərzadə əsəbləşdi. O sözü işlədən insan o ata-ana tərbiyəsi görməyib. Sevdanı hər dəfə tamaşaçılara bu tərzdə təqdim edən aparıcılar, diqqətli olun. Təqdimata ihtiyacı olmayan Sevda Yahyayeva. Elçin Cəfərovun ifasına vurğun olanlar, diqqətiniz bizdə olsun. Elnurun sevinci yerə göyə sığmır. Mən fikirləşirəm, o hazır olanı vaxt şey partlanacaq. Aşıq Samirəni tam fərqli təzdə görəcəyik. Aşıq Samirənin səsindən əsər, əlamət yoxdur. Başqaları ifa edib, biz bəyəmi ifa edə bilmərik. Mən Nura Surinin ən xoş gününü, brilliantlarını şov məkanda izləyin, qaçırmayın. Ən son xəbərlər, təqdimatlar, qalmaqallar şov məkanda.